Biz hara gidiyoruz? Sola yok. Ha, Mərfət. Aha. Sümrüdən gecəsiz. Biz çatırıq mərəziyə. Mərəzi deyil biz. Amma girdik Şamaxı yoluna. Amma girdik Şamaxı yoluna. Siz haradasınız Mərfət? Kəndi indi çıxmısınız, ha? Aha. Ay. Sündüdən gedəcəyik də kəndin dinələri. Yolda rastlaşar o bəlkə. Yaxşı. Şamaxıya yatla yerdə yatıb gözləyə bilmir. Yaxşı. Aldım. Yaxşı Mərfət, yaxşı. Yaxşı yoldaş. Sağ ol. Şamaxı yazılan yerdə gəlmək. Hə, o məni də siz oranı aparsın. Sonra nə qərar gəlirsə oranı getmədi. Yəqin yol pisdə olabsınız, kəşf etməyəm. Xoşuma gəlməz nədir, bəlkə ona görə. Ha, asfalt olur, sənin dağda, daşda nə işimiz var bizim təsəvvüründə? Dedim, mən dedim, problem yoxdur. Yolda, yolla gedirik, yolda. Bura, hə? Şamaxı. Şamaxı şəhər. Bura deyil, hə? Hər adlar bura gəlir. Biraz kölgə düşür. Biz də kölgədə saxlaya bilərik. Kölgədə düzdür, yaşar, saxlar. Biraz zəhərdən çəkir məndə. Ama sən sigarəsiz sənə, hə? Ömrəyim, olmaz axı maşında çəkməyə. Olar, bir də baba bədəsirsən oran. Yox. Mövzum çəkirəm, ozun çəkməyənlər. Mən heç vaxt çəkmirəm. Çox sağ ol, Rafi. Salam, Beş. Necəsiniz?
Salam, Nişan özləsən. Sağ ol. Salam, necəsən? Sağ ol, mərhəbə. Kamilin vətəninə gəlmiş. Laf yaxşı. Kamilin uşaqlığı burada keçir. Kamil kimdir o? Tərəkis Kurban yazdı. Şair. O da şamak. Kamil'i beğenmiyorlar. Kamil'i beğenmiyorlar. Ona göre ki Kamil işi bilen adamdır. O gözü götürmeyenler çoktur. Şamaxı bazarı. Kesinlikle kim tapamadı? Sama derim. Ben Kamil çıksın. Ha, bu yandan gelecek. Biz gideyim dağılacak. 50 kilometr. Saat yarım yolumuz var. Saat yarım çox yol. Qəşəngdir axır ki. Yaxşı gəldik. Prosta bir gün az da gəl qayıt. Yenə yol sürsün. Yaxşı bu İsmail. Mədrəsəs var. Şöpəs açımın qalma kəlmə. Tərrəmə, tərrəmək olmaz. Tərrədən sonrasında soyuq oladım. Körpüyə bax, haradan açıq. Oradan git bu tunel, oradan git bu tərəfə. Şey, fundament atıblar körpünə. Bu belə-belə yollar olmadı. Bu gecə aşağı, oradan çıxacaq yuxarı. Bu köynə yoldur. Köynə yoldur. O təzə yoldur. Hə, onu təzədir ki. Deməli tuneldir yaşayan. Hə. Bu əyri yerlər var, gedir yenə. Hə, hə. Bunların hamısını bir dənə mostla bağlaşaq edəcək. O saz gedir dağın içinə. Dağın sonra çıxmayacaq. Dəyər o most turbalar görsən. Hə, o gedir, orada qutarır, oradan o yayla qazırlar, deşirlər bura. Doldu tuzdan içəri. İstərsən yoxsa. Kamil bəri yoluna gətirmişik. Yo, yol belədir də. Smaq yol belədir, yaxşıdır. Dolun çox yoxdur, səsin yaxşı gəlmiş. Mən internetdə də şey eləmişdim, oxumuşdum, baxmışdım. Orada çox
qalxılar, zapros edirlər, birbirindən soruşurlar. Nətərdə, necədir, hamı danışırlar. Mən dünən gəlmişdim, mən belə. Haradan harazlar. Şəkil. Buradan para gedir, yadına çıxıb edir. Basmaq deyil, mənə gəlir. Basmaq deyil, para gedir, mənə yadına deyil. Necə edir, biz çayı daraldı, buranı daraldı, buranı daraldı. Ondan sonra. Qolunu bağlayıb. Qadınsa fəhlələr burada da qalırlar. Yəqin, hə, burada da yeri zatı kimi veriblər. İş burada uzun müddətli işdi. Şuraya gedməyə lazım. Belə istəmirəm da, belə xoşuma gəlmir də. Belə necə? İcazə ilə, nə bilən, nə ilə. O da şey ilə olmaz. Ha, icazə ilə dolaşır. 10 manatdır parkam. Alırsan, öz maşını ilə getdim. Öz maşını olar? Olar, ha. Partal açdırırsan, maşınla gedirsən. Yenə də xarası desən getmək olmaz da, yəni. Yox, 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 yaşar, əlbəttə. Sən gələn kimi deyil, qalı deyil, gəl burada deyil. Çox, buradan o tərəfə getmək olmaz. Onun da başqa ki, bahatçılıqdakı... Bahatçılıq baş alıb gedib orada. Çayını gedir, olsun 2 manata verir burada çaya. Hə, bu çox bahatçılıq. Şeydi yol deyil, bunu da görürsən. İsmail yolu başta söküm hamısında yoldan alır. Yolu pisikinə qoyurlar. Oraya asfalt çəkiblər üçün, oraya şun aldı, ona baxayım. Asfaltdır orada. Qara buğutdardır, hə? Hə. Bayaq baxdım, yağışat vermir. Mən sonra dəhlizə dəyişməyəcək. Biz İsmailli keçəcəyik də, hə? Yox, İsmailliyə çatmamış Laxız yoluna dönəcəyik, sağa. Laxıza da çatmamış, dayanacaq. Aslanır. Lahaca 8 km zat qalmış. Orada bu yer. Mərfət olur desin orada. Desin ikisi də olur. Hə. Qatxı kim alır? Kamil. Ona nə verdi bilmədin? Hə? Nə verdi ona bilmədin? Bir manat 50 götür. Orada 101 manatla çıxmışdı. Baskal yolun keçməliyim mən səhvim. Bəlkə də keçmişik. Qırqılaya geçsək deyəm, nə yaxşı? O tərəfdə getmək olardı, Quba tərəfə, Qaçırışə. Mən bu yəndə Astarada tərəfdə olmuşam. Dənkanında dayanmamışam, keçmişəm. Oralara getmək olardı, plaja getmək olardı orada. Geç, plaja da çıxayım. Qal da orada, qadirlər var, dənin qarında keçək. Yollar, asfaltlar var deyə adama başqa da görsənir, amma olmayan da gönlə görsənir təbiyyət. Pis. Pis deyəndə, yəni, əslində belə olub da. Milyon adam aşıq. Yox, yəni, yol olmasaydı, yol nə var o? Yol 100-200 il bundan qabağın yolu da. Hə, Mərfət. Hə? Ay, Yaşar bayaqdan öldürür məni burada. Deyir, bu nə yoldu? Mənə gətirirlər bunlar. Deyirəm, düz deyirsən. Elə Pirqulaya getsə, deyir, ondan yaxşı. Valla. İnanacaq onsuzdur. Ya, bu quruntavoy da öyle, bu elə bir ki, bomba atırlar buralara, kardeşim. Elə Yaşarı mən sakit eləmişəm. Deyir, onların ciyərini çıxardacaq mən, deyəm. Bir nə çatım orama. Ay, yol belədir, yol belədir, deyir. İndi cavab verəsiniz Yaşarı, kisi bizdə. Düz 50 kilometr belədir yol. Çoxdur hələ yolumuz. Bir 30 kilometr qalıb, hə? Burada 22 kilometr qalıb. Hə. 22.
Yaxşı, yaxşı mərfət. Mərfət deyir, valla Allah keçmə, belə yolu bilmirdim mən. Mən bilirdim, mən dedim ki, Şamaxın tərəfə yolu təmirdədir də. Necəz Yaşar'a deyirəm, cavab verərsiniz ki, siz bizlər. İnanırlar, inansınlar. Ciyərimizi çıxardırsınız. Onsuz da bir Yaşar yola danışandı. Yox, mərfət də deyir, dedim, Yaşar axı belə yollara girmir. Deyirəm, cavab verərsiniz Yaşar'a siz bizlər. Firqulaya geçsək, yolla yaxşı. İndi çörək yiyirdik. Firqulaya geçsək, hə. İndi başlamışıq çörək yiyirdik. Pomidor yumurta yiyirdik. Saat 10-dur, az atıq eləcəyik. Ha, yox, indi kəlapur da pişirir. Asfalt idi bəyə? Asfalt olub hə? O deməyə qaşıyıblar da. Ya qaşıyıblar, ya üstündən veriblər. Nə bilim, axırın bir onun açıblar başına. Üstündən görsən, tortlu şey veriblər. Daşdı belə şey. Kariyer daşları. Orada atıblar da bu. Qəmbərlər. 40 dəqiqə yolun sürər. Onun birə qalmış. Saat 10 tamamdır da. Onun birə qalmış olacaq. Ha, bu yol. Yol idi. Gör, nəyə nəyə qalır bu. Sosyan dağılır, belə deyil dağılır olar. İndi buradakı obyektlər gördün olacaq. Öldü dağılır. Obyektlər öldü. Bura gedəcək böyük maşınlar. Onlar üçün bu yol, onların olacaq. Heç olmasa eləncə saxlasın böyük maşın üçün. Mən Quba yolu ona görə yanırdım da. Quba yolu yaxşı pis var idi da. Saxlamaq lazım onu böyük maşınlara. Trast çəkirsən, tikləndə, ondan sonra molda xərç çəkirsən. Elə də olmalıdır. Yox, bu getdi, köhnə yolun üstündən çəkdi. Bastaladı, qaldı yol altında. İndi yenə də həmin təzə yoldan da böyük maşınlar gedir. Yenə köhnə yol qalsaydı, köhnə yola təzə yola bıraxmadı az mən böyük maşınlar. O pul, Qubada pullu yollar var aşağı. Bakıya gələndə, gedəndə. Deməli, tokla olan maşınları bıraxmırlar. Nə lan? Tokla işləyənlər. Ora bıraxmırlar? Hibrid maşınları bıraxmırlar. Yo, o sözdür, o. Bıraxırlar, sözdür. Bir şeydə, internetdə... İnternetdə həm var edir şey, sonra onu açıqladılar ki, elə deyil. Ki, bıraxmırlar, onu heç bıraxmırsan? Yo, bıraxırlar. Kimsə eləncə nəyə ki, düzgün başa şəhətdə elə söz yazmışdı. Sonra dedilər ki, belə bir şey yazdı. Yalan informasiya. Yağışdı, yağış. Mənə qara bulutda gözünü göstərdilər. Anam qonaq ola getirsən ki, aparar sən yaxşı yerlərə. Bu yolu görüb dər olar ki, nədir günümüzün yarısı keçdi bu yolu. Qoşum qardaş, soruşan olsa, yəni belə demək lazımdır ki, Şamaxıdan çıxdın İsmailə qədər yol yoxdur da. Yoxdur, əlbəttə yol yoxdur. Bu yoldur bu, nə? Rövşən düz deyilmişdi onda ki, buranı getməyin, dedi, bezir adam. Gedin şeydən. Olaq, Yevlax sat deyirdi, mənə Yevlax yolu yaxşı olsa, bir də Şamaxı yolu kimi. Mən gedərdim Yevlax yolu. Bundan da tez çatardım. Prost o yolda yaxşı deyil, atılsın. Dağlıq da köynəli olur. Qatı ayran oldu deyirsən. Çarxalanan ki. Bir dəfü dağdan da belə yollar. Hə, da. Bir var ki belə... Şumal yol sürsün. Az olsun yol. Hə. Bir də var ki... Bu ucu çox oldu da. Mərfə deyir, maşına gedir də deyir. O da yox, yox, elə yerə getmək lazım deyil. Oranı keçsək, dəmirçidən fırlan, o bir dəfə getmişsək Pirquluya, Pirquludan gəlsin sən. Yox o. Hə, o yol qəşək yol, asfaltdır. Az maşın işləyir, asfaltı qəşək qalar var. Düzdür, xeyli vaxt çəkiblər, 3-4 il olaq çəkiblər, 5 il bəlkə olar. Bəlkə də çox olar, biz nə vaxt getmişdik ora Pirquluya, 11-12-ci ildə. Sonra desəm, bir də getdi ya, rasimlə getdi. Bir dəfə də getdi ya. Neçənci il idi yaşar. Belə zavodda işləyirdi. Yox, zavodda işləməyəndən sonra da getmişik, yoxsa yox. Bilmiyəm, yadında deyil, yadına sala bilmirəm. Mənim də yadında. Hamısı videoları var, çəkmiş qarşımız onlara. Yeni yadına sala bilmirəm. Sonra mən ora bir də getdim, özüm tək getdim.
yenə yol düşmüşdü, gəldim, getdim ora ki, gedim oranı soruşum, başı oranı. Gördüm oranı, o meşəlik vardı, o meşəlin içini qırıblar, içində otellər, villalar tikiblər. Betonluyurlar oraları, nələr tikiblər. Soruşdum ki, Amazon təmiz danışır. Yarı Rus, yarı da bacan. Dedi ki, 154 manat bir gecəsi. Uzaqdırma. 154 manat baxadır. Baxadır da yaşar. Çox baxadır. O vaxt da hələ. İndi də deyir, o vaxtları idi. 14 kilometr qalıb. Doğrudan mən də bilmədim, beləni söz. Beləni söz. Ben bir şeydim, böyle yolda ben geldim, hiçbiri gitmiyor. Ha, başka sen, başka vakit ev. Allah olsun, böyle gidip bir bulu ya. Allah. Bunlar böyle yordu bizi, Yaşar. Vaktimiz de gitti, yordu da. Ha, vakt gitti, vakt çalan gitti. Hem de yordu bizi. Ayrı vakt gelmeye olur, yaxşı oldu. Yol çerdiler, sonra yaxşı vakt gelirdi. Sen biliyordun, sen gene değildin. Ben böyle bilmirdim, yok, böyle bilmirdim. Dönerek bundan değilsen. Çağını kapattım. Ha, dönüyorum. Ha, buradan dönerek. Dönünden sonra 11 kilometre yolumuz var. Bəziləri görsün ki, maşın saxlayanda atır şeyə, dəyə, maşını söndürür də, çəkir uçuna yol. Aha. Amma elə eləmək olmaz deyir. Əgər maşını saxlamaq istəyirsənsə, saxladın. Neytrala qoyursan. Atırsan neytrala. Aysa. Çəkirsən ruçnoyu. Evet. Maşını söndürdün, açdın şeyə. Parkovkaya. Parkovkaya, parkovkaya. Parkovkaya. Aydın, məsələn, ucuşdu. Elə də düzdür. Elə eləməli sən. Elə də, hə. Ki maşın diyanıb ruçnoyda. Orada şeydə savaşqadır da, qırır da onu. Tapaçı, inceyiz, tükümze. Goyka miydi şov olduğunda? Bütün ince kinolarda o orada oldu. Özü Yugoslav, Yugoslav'da. Ben bilmez. Bakmamışım. Ben yok, ben bakmışım onu görmüşüm. Canavardan uzaqdan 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 Amma inəklər də düşüblər, ayın üstü qovublar inəyi. Sağlı. Haa. Nitrov ilə şirəxəcəyəm. Haa. O kişi izlədənə də balinca var. Eşədə qaldın çəkəyə silahını olsun. Vurmasan, ələməsən, əkibinə atasan, qovublar çıxan.
biraz da biraz üstüm qabağa, qabağ boş olsun, qabağı görəm. Nasıl kanalın dalcığı da getdim. Qabağa görmürəm. Ha, buyurun. Kazana vuracağız. Tamam. Bak tuz bastır. Ne lezzet ediyor? Ne zaman? Lokun içinde de giren şey yere sına. Nasıl mı? Sen yok bir ara. Şeytan. Çeşme yoktu. Bu da var.
Sağ ol Mərhəbət, əlin qolun var olsun. Rafiq. Hoş, tamam, sən də sağ ol. Nədir? Allah, aşıqlar da bu. Bak, orası dişti, gözü boyutu, bura çoğalışı bırak oldu. Değil. Göç. Ben biliyorum. Ne yaptı öyle? Her bir şey. Yalandan değil, ben de bakıyorum. Bu bölge söyleyeyim, bu bölge. Eksi tarafı dişti, bu bölge çoğaldı, gözü çoğaldı. Bu bölge çoğaldı, gözü Reşit Sayıt Molla. Ha, bu şekilde.
avtomat maşınca aparacaq. Aa, çıxacaq sonra. Thank you.
Rafiq, yadıma gəlir burada qarpız yediyimiz yer. Buranın havası tamam başqadır. Yaşar, mən Kamilin yanında olmasaydım, yani çətin bura kimi gələcəkdir. Hə, yox, yaxşı. Sənə söz deyirəm. Mən Kamil Elmanla Mən hara gedirəmsə, mənim yanımda ol. Aparanda mən götürdüm, o baxır oraya, ötürdüm sənə, sən götürdün. Yiyəcəm, fəktura dəyməcək ki. Yox. Bu olsun. Deyil. Yox, heç sən demə, sən Allah, gedəyim. Kameraya çəkirəm, gedəyim. Yaxşı. Gedək. Danışmayı çəkirəm. Thank you.
keçər bura qaynar. Thank you.
Ət çəkməz, ət çəkməz. Yox, deyə çay çək. Boş vədən sən. Yox, boşa şükür. Çaydan saxlayaq çayın. Çay, çay içir ya. Bir... Hə, içir. Bir yerdə saxlayın ki, hələ çay varsa, çay içir. Oldu da. Şamaxılı xod gedir ha. Bayağıdan sürgünən deriz. Çay içmiyorlar, hə? Kamil tanıyar da, gəlsin qabağa. Qabağa o mərəzi tərəfə də. Yəqin də o bilərdir burada, haradan çay içmiyorlar.